Azərbaycan əhalinin elektriklə təchizatı səviyyəsinə görə maksimal 100% bal almaqla dünyada ilk pilləyə yüksəlib. Bu barədə Dünya İqtisadi Forumunun açıqladığı Qlobal Rəqabətlilik İndeksi 2018 hesabatında bildirilir. Azərbaycanın mövqeyi 12 əsas sütun indikatorundan 7-si üzrə əhəmiyyətli dərəcədə yaxşılaşıb. Dünya İqtisadi Forumunun qlobal rəqabətli hesabatı tamamilə yeni metodologiya əsasında ictimaiyyətə təqdim edilib. Əvvəlkilərdən fərqli olaraq hesabatın metodologiyası ciddi şəkildə dəyişdirilərək yeni indikatorlar daxil edilib. Azərbaycan qlobal rəqabətli hesabatının yeni metodologiyası əsasında ilk dəfə qiymətləndirilib. Ölkəmiz ilk hesabatda Türkiyə, Serbiya, Gürcüstan, Cənubi Afrika Respublikası və Xorvatiya ilə birlikdə 7-ci onluğa daxil olmaqla 69-cu yerdə qərarlaşıb. Son hesabat da təbii ki, Azərbaycanın bir sıra alt indikatorları üçün kifayət qədər müsbət nəticələrlə qeyd olunmuşdur və hesabat öz əksini tapmışdır. Xüsusən mən biznesin dinamikliyi, biznesdə əl çatanlıq, biznesə başlama, sahibkarlıq riskləri, ideyaların şirkətdə öz əksini tapması kimi indikatorlarda Azərbaycan öz liderliyini qorumuşdur. Təbii ki, bu yeni nəsil metodologiyanın tətbiq olunması və bundan əvvəlki metodologiya üzərindən təxminən 70%-dən çox, bir qədər çox dəyişikliklər aparılması bizim bizneslə bağlı göstəricilərimizə demək olar ki, təsir göstərməmişdir. Əksinə, Azərbaycan bu metodologiyada da öz mövqeyini qoruyub saxlanmışdır. Hesabatın 12 əsas sütun indikatorundan 7-si üzrə ölkəmizin mövqeləri əhəmiyyətli dərəcədə yaxşılaşıb. Belə ki, hesabatın institutlar, infrastruktur, informasiya kommunikasiya texnologiyalarının istifadə səviyyəsi, səhiyyə, əmək bazarı, biznes dinamikliyi və innovasiya potensialı sütun indikatorları üzrə Azərbaycanın mövqelərinin yaxşılaşması qlobal rəqabətli hesabatı tərəfindən qeydə alınıb. Ekspertlər bildirir ki, bu, Azərbaycanda həyata keçirilən islahatların sistemli xarakter daşımasının nəticəsi kimi qiymətləndirilə bilər. Elə bir sistemli islahatdır ki, hər hansı bir dəyişikliyin qabağında müsbət immunitetə malikdir. Və bundan əlavə, sosial bərabərliklə bağlı hesabatda riyazi iqtisadi hesablamalar onu göstərir ki, Azərbaycan sosial bərabərlik ilə bağlı bir sıra inkişaf etmiş ölkələrin sırasındadır və yüksək səviyyədə bu təmin olunmuşdur. Bundan əlavə, elektrik əl çatanlıqla bağlı Azərbaycanın mövqeyi yaxşılaşmışdır. Daha doğrusu 100% nəticəsində liderli mövqeyini saxlanmışdır. Yeni metodologiya əsasında hazırlanmış ilk qlobal rəqabətli hesabatında ölkələrin reytinginə birbaşa təsir göstərməsə də, sosial və ətraf mühit performansı üzrə indikatorlara da yer ayrılıb. Azərbaycan burada lider mövqələrini qoruyub. Azərbaycan dünyanın 140 ölkəsi arasında biznesin dinamikliyi reytingi üzrə 31-ci yerdə qərarlaşıb. Nailə Həsənova, Mədinə Qurbanova, Naib Hacıyev, CBC.